Bax, budur. Bax, belə mallar, bax, belə mallar. 5 litr, 6 litr süd verəndə 1200-1300 manatdır. Bu kəndin heyvanlardır. Mənə verilən heyvanlar. Bax, bax, budur. Bunu da mənə veriblər, harasa bu durur 3000-ə. Baxın, bunun qulağındakı pilqa başından yekədir. Baxın, bax, budur verilən heyvan. İkisini veriblər. Bir budur, biri də ölüb. Bilin eləm ki, 2500-dən veriblər mənə bu inəyi. O inəyin heç öz balasını təmir eləmir, bu sarı inək. Bu inək də ki, boğaz adını veriblər mənə. 2 gündən bir kələ gəlib bu inək. Boğaz deyil bu heyvanda. Boğaz deyil, yox, 2 gündən bir kələ gəlib bu inək. Yəni, faktı gətirib araşdırmaq olur. Yararsız heyvan olur. Yararsız bir heyvandır. O da ki, gördüyünüz kimi pisində deyil. Yəni, öz balasını təmir eləmir. Bu heyvan heç bir dəti süt vermir. İndi 5 manatdan o heyvana 4-5 manatdan kif verirsən, deməli bu oğlan 5 manatdan ona kif verir, halbuki ondan 1 manatlıq süd götürə bilmir. Bunu da bizə kömək üçün veriblər. Bunu verirlər ki, əlbəttə biz özümüzə bir iş yerini nəsə bir şey eləmək, artmaq üçün. Bundan mən nə artırım mən bundan?